Milli Məclisin plenar iclasında çıxış edən deputat Əli Məsimli vətəndaşların sosial vəziyyəti ilə bağlı təkliflərini səsləndirdi. Təklif edirəm ki, adiyyatı qurumlar aprel və may ayları üçün nəzərdə tutulan 190 manatlıq bir dəfəlik ödənişin iyun ayında da verilməsini nəzərə alsın, Əli Məsimli bildirdi. Deputat qeyd etdi ki, bu məsələnin həllini tapması vacibdir. Ölkədə işsizlərlə bağlı statistikanın dəqiqləşdirilməsinə ehtiyac var. 190 manatlıq bir dəfəlik ödəmə əvvəl 200 min adama, sonra 600 minə şamil edildi. Amma bu da son rəqəm deyil. Ona görə də təklif edirəm ki, statistika yenidən işlənib hazırlanmalıdır. Əli Məsimli çıxışında regionlarda yeni iş yerlərinin yaradılmasını da təklif etdi. Qeyd edək ki, karantin rejimi ilə bağlı 190 manatlıq bir dəfəlik ödənişlər aprel və may ayları üçün nəzərdə tutulub.